Salam aleyküm değerli dostlar, değerli izleyiciler. Hamınızı hoş gördük bu günleri. Sizin sevimliniz Aysu Hanım'la birlikte. Salam dəyərli TikTok izləyicilərimiz və YouTube Short videosunun izləyiciləri 3 otaqlı evimizin təqdimatındayıq ki, qiymət Qiymət 47 min Azərbaycan manatına. Təbii ki, Sultan Ofisdən gələnlərə mütləq şəkildə endirim olunacaqdır. Qaz sayğacı, işıq sayğacı, suyu artizanda. Hər bir şəraiti olan bir möhtəşəm 3 otaqlı ev. Məncə bu fürsət qaçmaz. 051 452 60 Rövşən bəyin əlaqə nömrələri 055 570 96 40 Aysu xanımın əlaqə nömrəsidir. Ya Allah deyirik, təqdimata keçirik. Allah, Məhəmməd, ya Əli. Ya Allah, Bismillah. Dəyərli dostlar, dəyərli izləyicilər, bu günləri Binə qəsəbəsində sizlərə dəyərindən qat-qat aşağı olan qiymət həyətinə 2 dənə maşın girən 3 otaqlı tam təmirli həyət evimizin çəkilişindəyik. Qiyməti 47 min. Bütün sayğacları var dəyərli dostlar. Evin böyrünün arxasına da keçmək olur. Ev, bax gördüyünüz bu evdə. Necə lazımdır? Yaşıl rəngdə, səliqəli, həyəti bacası olan belə bir möhtəşəm ev. Əldən qaçırma, qiyməti də münasib. 47 min Azərbaycan manatına. Yekə iri girişdə bir zalı. Baxın dostlar. Qəşəng, geniş, iri bir zal. Çox səliqəli görüm. İşıqlar yanır. Bax. Bəh, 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 bəh. Bax, əla səliqəli. Bax, belə də qoy götürüm. Zalı bir eləli-beləli götürək. Baxın. Sonra dostum, belə bir qəşəng mətbəx. Sonra iki dənə də burada qəşəng, geniş bax belə bir yataq otaqları. Səliqəli. Qiymət 47 min. Real alıcıya endirim var. Məncə durma, tələs gəl bu ev sizin olsun. Allah hər kəsin xeyrini versin.